Türkiyənin İstanbul şəhərində həllə təşkil olunan gol üzrə ölkələrarası kubokun növbəti turun oyunları başladı. Çempionatda 4-cü sırada qərarlaşan Azərbaycan təmsilçisi bu gün Ermənistan futbolçuları ilə üz-üzə gəlib. Gərgin keçən oyunda Azərbaycan komandası 3-0 namlı qələbə qazanıb. Bununla da 3 xal aktivinə yazan çempionluq uğrunda mübarizəni davam etdirir. Qeyd edək ki, ölkələrarası futbol liqası Moldova, Ermənistan, Türkmənistan, Özbekistan, Azərbaycan və Türkiyənin 2 komandası iştirak edir.